Müdafiə naziri cənab general polkovnik Zakir Həsənovun başçılığı altında Azərbaycanın nümayəndə heyəti İtaliyaya səfər edib və burada cənab nazir İtaliyalı həmkarı Guido Crosetto ilə görüşüb. Görüş çərçivəsində hərbi texniki, hərbi təhsil sahəsində əməkdaşlığın daha da genişləndirilməsi və qarşılıqlı maraq doğuran məsələlər barəsində ətraflı müzakirələr aparılıb. Mənə maraqlı olan odur ki, görəsən M346 təlim döyüş təyyarəsi haqqında yeni bir xəbər olacaqmı? Çünki xatırlayırsınızsa 2017-2018-ci il ərəfələrində bu təlim döyüş təyyarəsinin alınması barədə ətraflı geniş xəbərlər yayılmışdı. Hətta ölkəmizin bu təyyarələrin bir qismini əldə etdiyi barədə məlumatlar var idi. O zamanlar media tərəfindən çəkilən şəkillərdən birində cənab nazirin M346 təyyarəsində oturduğu görüntüləri də var idi. Hərbi təyyarələrin əldə edilməsi mərhələsində əsas çətinlik mühərrik mərhələsindədir ki, mühərrik başqa bir ölkəyə aid olduğu zaman onu əldə etmək biraz çətinləşir və M346 təlim döyüş təyyarəsinin mühərriki də Amerika şirkəti olan Honeywell F-124 mühərrikidir. Amma nəzərə alaq ki, son illərdə Amerika ilə münasibətlər yaxşılaşır. Bu təyyarənin də əldə edilməsi prosesi asanlaşa bilər. Məlumat üçün bildirim ki, M346 təyyarəsi təlim və yaxın hava dəstək təyyarəsi olaraq İtaliyanın Leonardo şirkəti tərəfindən 2004-cü ildən etibarən dizayn edilib və ilk təqdimatı da 2015-ci ildə həyata keçirilib. Tamamilə yeni nəsil avionik sistemlərlə təchiz olunan bu təyyarə yeni nəsil döyüş təyyarələri üçün pilotlar hazırlamaqda istifadə olunur və 7 ədəd askı nöqtəsində 3 tona qədər faydalı yük daşıya bilir. M346 təyyarəsi haqqında daha əvvəl geniş bir video hazırlamışam. Onu kanalımda tapıb izləyə bilərsiniz. Yeni hərbi xəbərləri qaçırmamaq üçünsə videonu bəyənib səhifəmizi izləməyi unutmayın.